Rusiyada Google News internet xidmətinə məhdudiyyət qoyulub. Rusiya kütləvi informasiya vasitələrinin yaydığı xəbərə görə bu barədə ölkənin rabitə informasiya texnologiyaları və kütləvi informasiya vasitələrinə nəzarət federal xidməti məlumat verib. Ölkənin bu addım atmasına səbəb isə Ukraynada hərbi əməliyyatın gedişi ilə bağlı yalan məlumatlara çıxışın təmin edilməsidir. Qurum həmçinin bildirib ki, ölkə qanunvericiliyi Rusiya silahlı qüvvələri ilə bağlı bilərəkdən yalan məlumatın ictimaiyyətə yayılmasına görə cinayət məsuliyyətini nəzərə tutur.